Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Hazırki mərhələdə Ermənistan ərazisindən keçməklə Azərbaycanın digər ərazilərindən Naxçıvan Muxtar Respublikasına dəmir yolu xəttinin eləcə də avtomagistralın tikintisi barədə razılığa gəlmişik. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberg ilə görüşündən sonra keçirilən mətbuat konfransında deyib. Lakin avtomobil yolunun marşrutu hələlik müəyyənləşdirilməyib. Bu, gələcək müzakirə mövzusudur. Biz bunu mütləq bu axşam Şarl Mişellə üç tərəfli görüşdə müzakirə edəcəyi dövlət başçısı vurğulayıb. Tovuz rayonunda zəlzələ baş verib. Bakı Üfsin bölgə müxbirinin verdiyi məlumata görə yeraltı təkanlar rayon ərazisində hiss olunub. İlkin məlumata görə yeraltı təkanlar zamanı dağıntı və təlafat qeydə alınmayıb.